Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan Tarixin Dərsləri layihəsinə start verilib. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının birgə təşkilatçılığı ilə keçirilən layihənin ilk qonağı Müdafiə Sənayesi Naziri Milli Qəhrəman Mədəd Quliyev olub. O çıxışında ümumili lider Heydər Əliyevin Azərbaycan xalqı dövləti qarşısında xidmətlərindən, siyasi dövlət xadimi kimi təcrübəsindən bəhs edib. Gənclər və İdman Nazirinin müavini İndira Hacıyeva Ulu Öndərin vətəndaşlıq mövqeyindən, ölkənin möhkəmlənməsi və inkişafı üçün adımlardan söz açıb. Daha sonra tədbir iştirakçılarının sualları cavablandırılıb. Bu tədbir bu əsas məqsədi odur ki, Azərbaycan gəncliyi, onun xüsusilə dövlət gənclər siyasəti sahəsində çalışanların, ictimai təşkilatlarda çalışanların Azərbaycan dövlətinin müxtəlif sahədə siyasətləri haqqında biliklərini artırmaq, onları gənclərlə danışığa hazırlamaq, bütövlükdə nəsillər arası təcrübəni, biliyi ötürmək üçün hazırlıqlı bir qrupun olması çox vacibdir.